Məsələni əsas şərtləndirən amillərdən biri zəmanəmizdə, bugünkü gündə COVID-19 pasportuna malik olmamızdır. Bu varsa demək, müxtəlif xidmətlərdən yararlana bilərik və eləcə də indi haqqında söhbət açacağımız idman zallarına girişdən bağlı. Xidmətlərdən biri də bəli, idman zallardır ki, hansı ki əlində COVID-19 pasport olanlar rahatlıqla elə idman zallarına da gedə bilərlər artıq. Bir zamanlar hər kəs həsrətlə gözləyirdi ki, idman zalları açılsın. Və bu baş tutdu, səhv edirəmsə, iyun ayının 10-undan etibarən artıq idman zalları idman həvəskarlarının istifadəsinə verilib. Amma müəyyən şərtlər və qaydalar çərçivəsində. Gəlin, görək idman zallarında cari vəziyyət necədir? COVID-19 pasportsuz girişinə icazə verilməyən ictimai məkanlardan biri də idman zallarıdır. İdman sevərlər həftədə bir neçə dəfə bura gəlir və idman zallarının xidmətlərindən istifadə edirlər. Bəs tətbiq edilən qayda idman zallarının işinə necə təsir göstərib? Hal-hazırda idman zallarına maraq artmış olsa da, bu yaylə nisbətdə artıbdır. Lakin karantin dövründən əvvəlki dövrdəki qədər maraq yoxdur. Çünki buna səbəbi bildiyiniz kimi vaksin problemidir. Və ən sevindirici hal da odur ki, artıq gələnlərin 99%-i vaksin pasportla gəlir. 1% olur ki, onlar pasportsuz gəlirlər, lakin biz onları qəbul etmirik qətiyyətlə. Çünki elə insanlar var ki, vaksin olunmaqdan çəkinirlər, lakin elə insanlar var ki, bunda bir problem görmədiklər üçün pasportlarını alıb, təqdim edib zala daxil olurlar. Dediyim kimi, bu qismlə, bu nöqtə nəzərdən yanaşsaq məsələyə, hə, ola bilər ki, ötən illərə nəzərən gələn müştərilərin sayı az olsun, lakin bu bir qərardır. İdman zallarında sanitar gigiyenik qaydalara da əməl etmək əsas tələblərdən biridir. Buna görə də girişdə, eləcə də məşq otaqlarında dezinfeksiya edici məhlullar qoyulur, mütəmadi olaraq dezinfeksiya işləri aparılır. İdman zallarında idman edərkən maska taxılmasına ehtiyac yoxdur, lakin bu bizim işçilərimizə aid deyil. İşçilərimiz daimi olaraq maskada gəzirlər və həmçinin qonaqlarımız zala daxil olarkən maskada giriş etməli və onlar artıq idman geyiminə keçdikdən sonra maskanı çıxardıb maskasız məşq edə bilərlər. Əlavə girən hər kəsdə mütləq baxıl geyindirməyə çalışırıq. Bütün sahələrdə təsir göstərdiyi kimi fitness sahəsində də çox böyük bir təsir göstərdi. Və gəldikcə karantindən əvvəl dönəmə qayıtsaq, indiki zamanı müqayisə eləsək, gələnlərin arasında fərq hiss olunur. 2 ilə yaxın bağlı olan idman zallarının fəaliyyəti iyunun 10-undan bərpa edilib. Nərgizə Rəsulqızı, Bəhram Cəbrayılov, Tələ Səhər.